Rusiya sülh məramlıları güya hər tərəfli fəaliyyətlərinə işıq tutan video ilə növbəti rüsvayçılığa imza atıblar. Belə ki, sülh məramlıları nəzarətindəki ərazidən keçən Azərbaycan avtomobillərinə, yük maşınlarına, sülh məramlılarla yanaşı separatçıların nümayəndələri də baxış keçiriblər. Maraqlıdır. Suqovuşan Kəlbəcər marşrutu ilə hərəkət edən avtomobillərimizi, separatçı rejimin dırnaqarası polisləri və hərbi forma geyinmiş terrorçuları hansı əsaslarla yoxlayır və Rus sülh məramlıları buna nə üçün imkan verirlər? Bu, qəbul edilməz bir hərəkətdir. Bu, Rusiya sülh məramlılarının 2020-ci il 10 noyabr tarixli üç tərəfli bəyanatın mahiyyətinə, fəlsəfəsinə, daban-dabana zidd olan bir məsələdir. Rusiya sülh məramlılarının belə bir öhdəliyi yoxdur və həmin sənəddə, onun noyabr sənədində əslində Qarabağdakı bütün separatçıların həmin ərazinin tərk etməsi məsələsi deməli qoyulub, bu tələb qoyulub və o icra olunmayıb indiyə qədər. Rusiya sülh məramlıları məhz onların üzərinə düşən missiya ilə məşğul olmalıdır. Missiya isə sülh yaratmaq missiyasıdır. Həmin missiya separatçı ilə əlaqə və koordinasiya olunmuş fəaliyyəti inkar etməlidir. Əksinə, Rus sülh məramlıları separatçıları Qarabağdan sıxışdırıb çıxarmalıdır. Bu artıq onların funksiyasıdır. Ona əməl etmək lazımdır. Təbii ki, bu hadisə Rusiya sülh məramlılarının missiyasına adekvat olmayan hadisədir və onların fəaliyyətinə etimadsızlıq yaradır. Yəni, necə ola bilər ki, sülh məramlılar separatçılarla birlikdə Azərbaycan yüklərini yoxlasın? Bu, məgər birbaşa separatçılığı dəstəkləmək xarakteri daşımırmı? Regionda sülhün, birgə yaşayışın, iki xalq arasında etimad, qarşılıqlı inam mühitinin formalaşdırılması əvəzinə, əksinə, iki xalq arasında münaqişənin daha da qızışdırılması, iki xalq arasında bilgə yaşayışın qeyri-mümkünlüyü ilə bağlı təəssüratları, fikirləri daha da inkişaf elətdirməyə çalışır. Azərbaycan artıq separatçı qüvvələrin eyni zamanda Qarabağda silahlı, Azərbaycana tabi olmaq istəməyən silahlı şəxslərin təqsilah edilməsi ilə bağlı beynəlxalq hüquqda da öz əksini tapan process of coercion, yəni məcbur etmə prosesinə başlamalıdır. Bununla bağlı Azərbaycanın əlində kifayət qədər hüquqi əsaslar mövcuddur. Şübhəsiz ki, baş verən xoşagəlməz hadisə bir mənalı şəkildə Azərbaycanın ərazi bütövlüyünə və dövlət suverenliyinə hörmətsizlikdir. Rusiya sülh məramlı qüvvələri isə bu addıma rəvac verməklə həm beynəlxalq hüququn prinsiplərinə, həm də üçtərəfli bəyanatın maddələrinə kobud şəkildə xələl gətiriblər.